Masazır qəsəbəsində 25 yaşlı qadın qətlə yetirilib. Abşeron rayonu ərazisində 1998-ci il təvəllüddü Səkinə xanım İsakovanın ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1993-cü il təvəllüddü Elnur Musayevin aralarında yaranmış mübahisə zamanı arvadı Səkinə xanım İsakovaya bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Elnur Musayev hadisədən sonra könüllü olaraq istintaqa təslim olub. Oğlanın şeydi, burada yaşanmış, kirə qaldığına görə oğlan gəlib bundan barışmaq istəyib, boşanmaq münasibətində olubdur. Boşanmaq istəyiblər, oğlan da gəlib barışmaq üçün o qızla barışmayıbdır. Cavan ailə idilər, təzə köçmüşdülər. Oğlan da elə bıçaqlayıbdır, sonra da səhv eləməsəm 6 yerdən bıçaqlayıbdır deyəsən. Ya 6 yoxsa 10 yerdən, belə dəqiq bilmirəm, bizdə olan məlumata görə belə deyirlər. Nə üstündə olduğu deyilənə görə oğlan belə səhv düz, valla bizdə olan məlumata görə pul uduzubdur. Belə bir şey deyirlər. Valla indi hələ bir söz deyib, bizə tanımırıq. Ondan gəlib barışmaq istəyibdir. Onlar da qızla barışmayıb, boşanmaq istəyib. Şey, evə gəlmirsən, pul gətirmirsən. Nədir belə-belə şeylər olubdur. İndi ailə münasibətində olan şeylərdir. O da barışmaq istəmədiyinə görə, qızla barışmaq istəmədiyinə görə oğlan belə qəti hadisə törədib.